Xəyirli Şamilova deyir ki, Kamran adlı şəxs tərəfindən aldadılıb 20 min manata satdığı evin 8 min manatını Kamrandan ala bilmir. O, prokurorluğa, polisə müraciət edib, lakin heç bir müsbət nəticə əldə edə bilməyib. Mən bir maklər əlindən elə bir ki, aldadılmışam. Mən anam, yoldaşım, qardaşım həbs olunandan sonra qaldım başsız, tək tənha. Yəni, onların yanına gəlib gəlməyə imkan olmadı təkliyimin nəyə görə. Bir ev var idi, gəldim ki, onu satmağa qərarı gəldim ki, satım. Gətirdim makleri, makler dedi ki, qiyməti, məndən soruş daha da olsun ki, neçəyə satırsan, dedim 27 minə. Dedim, dedi 27 minli ev dövrü, remotsuzdu, dedim, bəs neçəyə, dedi 20 minə. Razılaşsan, dedim, bəli, razılaşıram. Elə qərarı gəldi ki, razılaşdıq. Üstündən bir neçə ay keçəndən sonra mağazaya vurdu ki, bəs ev alırlar, atam da Rusiyada idi. Dedim ki, razıyam da, satıram. Dedi, hə, yaxşı, gəl razılaşaq. Atamı da çağırdım, gəldi atam da Rusiyadan. Gəldi, dedi ki, 20 minə vermişəm qızım, amma ki, 12 min verim, qalan pulu da çatdıraram. Elə o 12 min, bu 12 min elə verdi. O da 11 500 manat daha doğrusu verdi mənimə. 500 manatı da elə bir az-az verdi. Qalan pulu hələ də çatdırasıdır. Qabaqdan gəlmiş kimi pulumu istədim, mən 102-yə verdi özü, şikayət elədi, ondan sonra adam gətdi üstümə döyməyə. Ya məndən xəlbət, ya mən bir notarusa getməmişəm, bir yerə də yana, imzam yoxdur, heç bir şeyi mən aparmadan xaxın adına elə bir şey çıxadıdı, sənət çıxadıdı. Mən polisə müraciət eləmişəm, baş prokuroru Kamran Əliyevəyə müraciət eləmişəm. İndi oradan da xəbər gəlir ki, prokurorluqdadır işimiz. Mən də insanı deyirəm, ay insanı eləmə də, tikmə, eləmə, mən sənin evini qaytarıram da, istəmirəm. Ya 8 minimi verin, maklere getirdi, 8 minimi verin. Heç mən o insanı tanımıram, kimdir, nəçidir? Mənə ağzına gələn deyir. Mən deyirəm, ya 8 minimi verin, ya da ki, pulunu qaytarım, çıxın evimdən. Mənə qabaqdan gəlmiş kimi gündə 102-yə verir. Makler özü də mənə dələduzluqla şikayət yazıdı. Hansı səbəbdən, hansı subuddan da heç bilinmir. Çünki makler mənə heç bir yana aparmıdı. Nə notarusda mənə imzam yox, nə anamın yox, nə qardaşımın yox, nə atamın yox, heç birimizin də. Yəni ki, kağıza bir ələ qol çək, heç pul verəndə də bir dənə atam, bir də mən. Bundan başqa insan olum. Atam da yandım, adici ya qızım. Qalan pulunu da çatdıracam 8 min. O 8 min, bu 8 min, hələ 8 min. Mən deyilsə, nə pul verəsinəyəm, nə bir şeyəm. Xalq sənəti, nadif su. Hansı sənət adı, hansı bələcə buna saxta sənət verdi, heç o da bilinmir. Xəyirli xanımın anası Həbibullayeva nəzəkət deyir ki, pulunu tələb etdiyi zaman tanımadığı şəxs tərəfindən ayrı sındırılıb. O, adiyyatı qurumlardan köməkli istəyir. Qızım gəldi, dedim, amma makler. Nənə əlindən satmışam. Dedim, ay oğlum, niyə mənə bildirməmsən? Dedi, ana, sənin vəziyyətin pis idi, nə mən sənə bildirmədim ki, sənin üst eləməsin. Dedim, narıq, burada bir səhvliyim var. Gerək mənə bildirməliydin. Onlar mənə məsləhət eləsəydi, mən o deyə-deyməzə da qoymazdım satmağa. Nəsə, bir də gördüm ki, qızım gələndən sonra maklər gəldi, dedi, ay oğlum, nə deyirsən? Dedi ki, sən yerdə qalan pulunu verəcəm, narahat olma. Dedim, narıq vəzi və onlardan kimsə gəldi, dedi, qohumum, dedi, ana, narahat olma, məsləhətləşib, vəricik yerdə qalan bunu. Hələ də gözlədik, vədilər, yenə də gözlədik və indi görürəm ki, barın ortadan çəkdilər, deyirik çəkməyə, deyirik tuvalet tikirik, deyirik tihməyə. Deyirəm, mən məhkəmə vermişəm, gələn görünə mənə evimi qaytarım da istəmirəm. Mən evim balam türmədədirsə, mən onun uşağımın evində heç kim yaşaya bilməz. Mən uşağımın evini qaytarım. Uşağım da satıdı, bir səhvli yoxdur, qanmıdı. Ehtiyacı yoxdur da indi pula. İndi ehtiyacı yoxdur pula. O pulla biz heç nə qaranmamışıq da, pulunuz da durur, qaytarıq pulunuz evinizi. Nəsə, iki, gəldi, nəsə, çəndələşdik, çəndələşəndə bir dənə kişi gəldi, mən vurdu ayağımı hasasından. Hələ polislərə də söydü. Mən dedim, sən kimsən, dedilər, Qarabağ əllidir. Vurdu, qıçımı sındırdı. Mən bilmirəm, qıçım yaralandı. Mən də övümüzdə bir qadın var idi, övümüzdə bu qadına görə saxlayırmış, ki, hayan olsun. O qadının üstünə yıxılmışam, o qadın da qısısındı. Tezdən apardıq, o qadını da qısını saldırdıq, lab məlumat ala bilərsiniz. Sonra bir polislər gəldi, ki, gəldilər, gördülər ki, mən bilmirəm, uşaqlarım deyil, uskozlar gətdi, mənə vəziyyəti pisləşir demiş.
pis vəziyyətə düşmüşəm. Ha, sonra dedim, ay oğul, mənə oldu, Lərayim, sənin qıçını vurub Hasan'ı sındırdı. Da kişi, kimsə veterandır, bəs belə-belə. Nəsə, heç bir cədə, amma mən başımı qaldırdım, özümdə idim. Amma özümdə nə təhəri, hissiyyətim yox idi. Gördüm polislərin heç kim danışdırmadı kiməyə. Ay ana, sənə nə oldu, burada nə yıxılıb qalmışsan, nədir dərdiniz, nə oldu? Heç deyən olmadı. Mən də sonradan sonra çıxaldım ki, özümüzün 40-cı bölməmizin polisləri oldu. Dedim, oğul, niyə bə bizi dəfə mənə danışdırmadı? Dedi, ay mama, heç onlar özləri də şoka düşürdü ki, sən həbsdən çıxmısa. Dedim, nə olur ki, həbs hamı üçündür, nə olur, insan da olacaq da, gəldi başımıza, mən adam yiyən də öləm, adam öldürən də öləm, nə olur, insanlıqda, həyatda, ola bilər. Ha, mən öyümü tələb eləyirəm, mən öyümü tələb eləyirəm, sana xarş eləyirəm, artıq dərəcəsində. Bir mümkün varsa öyümü mən qaytarım. Məsələ ilə bağlı video materialda adı keçən tərəflərində mövqeyini işıqlandırmağa hazırıq.